Hörmətli izləyicilərimiz, Masazırın girişinə yaxın gördüyünüz bu binada yeni mənzilimiz satışa çıxmışdı. Mənzilimiz bir otaqdır, təmirsizdir. Mənzilin daxili ilə sizləri tanış edəcəm. Binada tamamlanma işləri gedir. Mənzilimiz 5 mərtəbəli binanın ikinci mərtəbəsində yerləşir. Dəhlizdə işıq olmadığı üçün yaxşı düşmür. Burada şkaf yığmağa dərin bir yeri var. Sanitar qovşaqdır. İki otağa düzəlib. Burada da bir otaq var. Mənzilin zal hissəsidir. Burada mənzilin mətbəxi. Belə geniş mətbəx var. Mənzilimiz hazır iki otağa düzəlib. Qarşısında açıq eyvan var. Mənzilimizin qiyməti 49 min manat təşkil edir. Ətraflı məlumat üçün səhifədə əlaqə nömrəmiz var. Buyurub əlaqə saxlaya bilərsiniz. Növbəti elanlardan vaxtında xəbərdar olmaq üçün kanala abunə olmağı unutmayın.